Azərbaycan səhiyyəsində mühüm bir addım atılıb. Artıq ən ağır xəstələr belə bu üsulla sağaldılacaq. Söhbət koronavirus xəstələrinin müalicəsi üçün Amerika Birləşmiş Ştatları, Çin və Türkiyədə uğurla istifadə olunan immun plazma üsulundan gedir. Artıq bununla bağlı qaydalar və baza da hazırlanıb. İmmun plazma müalicə üsulu SARS, MERS, Ebola, H1N1 kimi virusların müalicəsində də istifadə edilib. Mütəxəssislər bildirir ki, infeksiyon xəstəliyi keçirən şəxslərin qanında həmin infeksiyaya qarşı anticisimlər yaranır və zaman keçdikcə onlar daha da güclənir. Bu anticisimlər qanın plazma hissəsində olur. Milli Hematologiya və Transfiziologiya Mərkəzinin icraçı direktoru Vali Həsənovun sözlərinə görə, koronavirusdan sağlanan insanların qanından götürülən plazma xəstə insanlara köçürülür ki, bu da onların orqanizminin bərpasına kömək olur. Milli Hematologiya və Transfiziologiya Mərkəzində layihə hazırlamışıq. Bu layihə əsasində immun plazma, yəni sağalmış xəstələrdən, buna konvalesent plazma deyilir, istifadəsi ilə ağır xəstələrin müalicəsi planlaşdırılır. Bunun üçün xüsusi işçi qrupu yaradılıbdır və biz artıq bu işlərə start vermişik. Bu plazmaların istifadəsi bir çox ağır vəziyyətdə, xüsusi qeyd eləmək istəyirəm, kritik vəziyyətdə olan xəstələrin müalicəsində çox uğurla istifadə oluna bilər. Yeri gəlmişkən, donorlar könüllü şəkildə müraciət edərək donorluğa uyğun olub-olmamaqla bağlı forma doldururlar. Uyğun hesab olunan donorlardan aferez metodu ilə plazma alınır. Prosedur 45-60 dəqiqə davam edir. Donordan immun plazma bir ay ərzində ən çox 3 dəfə ilk plazmanın götürüldüyü tarixdən etibarən 7-10 gün fasilə ilə alına bilər. Gəlmə imkanı olmayan könüllü donorlar üçün Mərkəzi Qan Bankı tərəfindən gəliş-gedişləri təmin olunur. Xəstəxanadan gələn tələblərə əsasən plazmalar göndərilir. Bəs koronavirus xəstələri üçün kimlər plazma donoru ola bilər? COVID-19 diaqnozu laborator olaraq təsdiqlənib sonradan sağalan şəxs klinik olaraq tam sağalmadan ən azı 14 gün sonra 2 dəfə test nəticəsi negativ olan şəxslər, 18-60 yaş arası könüllülər, kişi və hamilə olmayan qadınlar, həyatının heç bir dövründə qan transfuzisiyası edilməmiş insanlar. Mütəxəssis bildirir ki, bu prosedurun donorun sağlamlığı üçün heç bir riski yoxdur. Şəlalə Ağaşirinova, ATV Xəbər.